Bismillahirrahmanirrahim. Allahumma a'inni fihi ala siyamihi ve qiyami ve cennibni fihi min hafavatihi ve afami وارزقني فيه ذكرك بدوامي بتوفيقك يا هادي المضلين. Ey Allah'ım, bu ayda mənə bu ayın orucunu və gecə ibadətini yerinə yetirməkdə kömək et. Bu ayda məni sapqınlıqlardan və günahlardan çəkindir. Bu ayda mənə səni davamlı olaraq zikr etməyi ruzi et. Öz tövfiqinə xatir. Ey azğınları hidayət et.